Salam dəyərli dostlar, dəyərli izləyicilər. Bu gün sizə Masazır qəsəbəsində, Masazır qəsəbəsinin girişinə yaxın, Kəlbəcər məktəbinin yaxınlığında 3 otaqlı, əşyalı, şəxsi tikili həyət evi çəkib təqdim edirəm. Dəyərli izləyicilər, evimizin həyət yan sahəsidir. Belə bir görünüşü var. Tam yaşayışlı evdir. Hal-hazırda evdə yaşayış var dəyərli izləyicilər. Su çəni, kombisi, hidrofonu, qazı, suyu, işığı, bütün kommunal xidmətlər tam qaydasındadır. Gördüyünüz kimi yerdən kürsülüdür və padvalı var. Evin dörd bir tərəfindən keçid etmək mümkündür. Divarlar arası hamısı qoşa daşdan tikilmişdir. Baxın, belə bir həyətinə maşın daxil ola bilər. Həyətin trap hissəsini görürsüz. Burada kombisi yer yığıb, ehtiyat su çəni qoyub. İndi evin içi ilə otaqların mən sizə yaxından tanış edəcəm dəyərli izləyicilər. Evimiz 3 otaqdan ibarətdir. Girən kimi belə bir koridor hissəsi var ki, bura istifolla təchiz olunub. Wi-Fi, interneti hər bir şey qaydasındadır. Burada görək nə var burada? Burada hamam tualet var, dəyərli izləyicilər. Baxın, bura hamam hissəsidir. Tam təchizatdır. Burada evin ayaq yolu hissəsidir. Burada tam təchizatdır. Və otaqlarla mən sizi tanış edirəm. Otaq bölgüsü koridor vasitəsilə aparılmışdır. Burada sağ tərəfdə yerləşir evin mətbəx hissəsi. Belə bir mətbəximiz var. Yəni kifayət qədər genişdir. Əşyalar yığılıb, soyuducu qoymağa yeri var, stol stul qoyulub. Burada yerləşir evimizin bir yataq otağı. Burada yerləşir evin qonaq otağı. Və digər böyük yataq otağı burada yerləşir. Gördüyümüz əşyalar ev sahibi tərəfindən evdə saxlanılacaq. Ev əşyalı şəkildə satılır. Qiymət 69 min manat təklif olunur. Real müştəri olsa qiymətini danışıb razılaşmaq mümkündür. Ümumiyyətlə kanalda hər qiymətə bina, həyət evləri, torpaq sahələrimiz mövcuddur. Kanalda reklam yerləşdirmək ödənişsiz, pulsuzdur. Sizin də eviniz, mülkünüz, torpağınız varsa satışı üçün bizə müraciət edə bilərsiniz. Qeyd edeyim ki, bu evin sənədi kupça deyil. Qaz, su, işıq ada keçməklə aformut olunacaq. Həyətinə də qaz çəkib ki, gələcəkdə burada da qaz peçi qoyub həyətdən isə bişirə bilərsiniz. Kombisini görürsünüz, su sayğacını görürsünüz. Bütün hamısı işləş vəziyyətdədir. Heç bir xərc tələb etmir. Hazır al, köç, yaşa vəziyyətindədir. Bir də aboylar vurulmalıdır evdə. Qiymətində də real müştəri olsa danışıb razılaşmaq mümkündür. Qeyd etdiyim kimi Masazırda girişdə yerləşir. Azər City marketin yanından da bura yol gəlir. Masazırın girişindən də bu evin istiqamətində yol gəlir. Əlavə kimin də sözü, sualı olsa buyursun əlaqə saxlasın. Mən sizə ətraflı məlumat verim. Kanala abunə olmağı, videolarımızı izləməyi, bəyənməyi unutmayın.